Xeset Gerşon Yahudi Humanitar Mərkəzi 1990-cı ildən Azərbaycan Respublikasında fəaliyyət göstərir. Hər il olduğu kimi bu ildə Yahudi xalqı Misirin köləliyindən azad olunmasını, Pesax bayramını qeyd edir. 8 gün ərzində mərkəzə Bakıda yaşayan Yahudi əsilli insanlar dəvət edilib. Bayram süfrəsi arxasında Xesedin himayəsi altında olan 60 nəfər iştirak edib. Xeset mərkəzinin əməkdaşları yataq və tənha olan yaşlılara da evə bayram sovqatı aparıb. 280 ailəyə bayram hədiyyəsi təqdim olunub. Ravin David bayramı xeyir dualarla başlanıb. Bayramın keçirilmə qaydaları barədə məlumat verdi. Pesax münasibəti ilə bütün Azərbaycan xalqına can sağlığı, sülh və tezliklə torpaqlarımızın azad olunmasını arzuladı. Sonra Pesax bayramı süfrəsi arxasında oturanlar bir-birini təbrik ediblər. Hər il keçirilən Pesax bayramı Yahudi xalqının Misir köləliyindən azad olunması kimi qeyd olunur. Dünyanın hər yerində yaşayan Yahudilər bu bayramı təntənə ilə qeyd edir. 3300 il bundan qabaq baş vermiş tarixi hadisənin xatirələrdə uzun illər yaşaması üçün keçirilir. Bu əslində ailə bayramıdır. Amma sağ olsun Xesat Gerşon Yahudi Humanitar Mərkəzi bizi bir yerə toplayır, bayramı bizimlə keçirir. Hamının Pesax bayramını təbrik edirəm. Özüm Bakılıyam. Burada doğulub böyümüşəm. İndi belə yaranıb ki, biz ailə qurmuşuq başqa millətin nümayəndəsi ilə. Biz 40 ildən çoxdur bir yerdəyik. Biz Pesax bayramını və Novruz bayramını həmişə qeyd edirik.